Selamun aleyküm. Necəsiz? Sən nə edirsən nənə? Xara tikir. Bu nədir bu? Yəmrədə də qışda yandırmaq üçün. Necə? Yəməcəkdə də qışda. Bunlar yandırmaq üçün. Soğudunumuz yox, qazımız yox. Bu nədən hazırlanır? Nədir bu? Dəniz səviyyəsindən 2350 metr hündürlükdə yerləşən Xınalıq kəndi. Dağın başına doğru yolu dörd təkərin üstündə qət etmək asan iş deyil. Kiçik səhv səni sıldırım qayalardan alıb üzü aşağı yuvarladar. İllah da çiskinli, dumanlı bir gündə. İns cinsin gözə dəymədiyi yollarla kəndin içərisində doğru irəliyirik. Qarşımıza ilk çıxan Gülsüm nənədir. Peyin qalağı yapmaqla məşğuldur. Deyir, qış qabağı vacib işlərdən biridir bu, yanacaq tədarükü. Nə deyim, ay bala? Hələ belə, nə tərdim? Akşama gəlir, qoyun saxla, mal saxla, ot gətir, bizim zararımız gətir. Rafiq dayı başımızın üzərindəki dolmuş qara buludları göstərib, bizi Leysandan xilas etmək üçün tələsik evinə çəkib aparır. Xınalıq haqqında eşitib bildiklərini açıb tökür. Xınalığın qədim olmasının sübutu bizim qəbirstanlıqlardır. Və burada bir iki dənə nə var? Sülükxana. Bu sürüxana deyir ki, Musa'nın dövründə, Musa peyğəmbər yaşayanda, burada xınalıqlar yaşayırlar. Bizim adətimizdə elə qəribə bir şey yoxdur. Qəribəlik elə bir şey yoxdur. Qabaqlar var idi, adət, qız köçürlərdi, adam qovurlardı, başlıq alardı, xırda para. İndi başlıq olub, böyüyüb, həddini aşıb və verilən cihaz da zatdan çıxıb. Nə deyərlər onu? Hədəqəsindən. Nə eləm ki, başlıq olmuyor burada. Nə elən ki, cihaz. Qədim adətlərin hamısı bir-bir yox olub çıxıb gedir. Bir adət qalmır. Xınalıqda təxminən 60 yaşında aqsaqqal adam oturan yerdən, onun ətrafında 15-20 metrədən də 30-35 yaşında adam keçməzdir. Keçməzdir. İndi aqsaqqallar qırılıb qutarıb gidib, 35-40 yaş adamlar özlərini aqsaqqal sayır. Nə olar, nə deyirlər? Rafiq dayı birini qoyub, o birini danışır. Xınalığın keçmişdəki ehsan süfrələrini yada salır. O vaxtı hüzur yerinə gətirib banan qoymurlar. Əvvəl əvvəlli başlı olub, yaxşı olub. Bir adam başına, bir kasada bir adamın yiyəcəyi qədər buzubaş töküb qoymurlar. İki tikə kürək olub, cəmat orada yiyib, bir kuruşka ayran da içib, Allah qəbul olsun, çıxıb gedib. Toylarda da həlin ki, böyük ziyafət olmuyor ki, o kasıbların gücü çatırmayacaq. Xınarlıda burada seçilmiş adamlar, onlar varırlar. Varı kasibin ilədiyi məclis kimi məclis edib. Ondan artıq eləməyib. Bu nə üçün? İnstitut qutarmaq lazım dəkil. Xınalığın üç hissəsi var. Yuxarı baş, orta, kəndin ayağı. Hərəsinin də özünün məhəllələri. Bizim cəmaatın burada Xınalığın kəndinin özünün haqqında rəvayət də var. Belə. O kəndin deyib ki, haradasa soruşublar da bir adamla. Deyib, mən Xınalığa gedirəm. Xınalı nə boyda kənddir? O Xınalı cavab verində deyib ki, mən kəndi nə qədər böyük olduğunu bilmirəm. Bir şey bilirəm. Xınalığın 360 dəmirçisi var. Nə nalbəndi var? 360 Xınalığın dəgirmanı var. 360 da dəlləgi var. Kənd nə qədər böyükdür, onu bilmirəm. Bunun özünün bir nə bir gözəl mənası var. Xınalı cəmaatının hamısı öz atını özü nallayıb, bax bu nalibənd 360. Kirkirə bilirsən nədir? Kirkirə əl dəgirmanıdır. Bu əl dəgirmanı Azərbaycan dilində əsl adı kirkirə. Hər kəsin qapısında ondan bir dənə olur. Nə üçün? Buğdanı orada yarma eləmək. Sonra yarma aşıb içirib. Kasıb yana səliqəli evin qapısından çölə boylananda Xınalığın üzərindəki qara buludlar daha da sıxlaşmışdı. Rafiq dayı israrla qalmağımızı istəyirdi. Deyir, Xınalığa yağış tökdüsə, ən azı bir həftə dağın başında qalırsan. Ətəyinə inmək müşkülə dönür. Deməli, yağışı qabaqlayıb aradan çıxmaq lazımdır. Dağın ətəyinə endikcə geridə qalan Xınalıq tarixi bilinməyən qədim kənddir. Çox adət-ənələri ortadan çıxsa da qədimdən bəri ona yol yoldaşı olan problemlər hələ də ortalıqdadır. Onlar hökumətdən qaz, işıq, müasir məktəb, bağça, bir sözlə şəhərdə yeni nə varsa ondan istəyirlər.